Respublika Diaqnostika Mərkəzi Açıq Səhmdar Cəmiyyəti gömrük qaydalarını pozduğuna görə cərimələnib. RTV İqtisadiyyat Aza İstinadla xəbər verir ki, Dövlət Gömrük Komitəsi tərəfindən şirkət barəsində İnzibati Xətalar Məcəlləsinin 491.1-ci gömrük nəzarəti altında olan, o cümlədən şərti buraxılmış mallar və ya nəqliyyat vasitələri ilə qanunsuz əməliyyatlar aparılması maddəsinə əsasən cərimə protokolu tərtib edilib. Daha sonra protokol baxılması üçün Yasamal rayon məhkəməsinə göndərilib. Məhkəmədə barəsində protokol tətbiq edilmiş MMC ilə bağlı müraciətə baxılıb. Hakim Orxan Məmmədlinin sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərar əsasən şirkətə inzibati tənbeh tətbiq edilib, yəni cərimə kəsilib. Xatırladaq ki, gömrük qaydaları əleyhinə olan inzibati xətaya görə inzibati xətanın bilavasitə obyektdə olan malların və nəqliyyat vasitələrinin dəyərinin 30%-dən 100% ədək məbləğdə cərimə edilir. Qeyd edək ki, Respublika Diaqnostika Mərkəzi Açıq Səhmdar Cəmiyyəti 1998-ci ildə dövlət qeydiyyatına alınıb. 2 milyon 415.646 manat nizamnami kapitalına malik olan tibb müəssisəsinin qanuni təmsilçisi sabiq Səhiyyə Naziri Oqtay Şirəliyevdir. Məlumata görə Oqtay Şirəliyev hələ 1988-2005-ci illərdə Respublika Diaqnostika Mərkəzinin direktoru olub. O 2005-2021-ci illərdə isə Azərbaycanın Səhiyyə Naziri vəzifəsində çalışıb.